Fevralın 7-sində ölkəmizdə keçiriləcək növbədən kənar prezident seçkiləri ilk dəfə bütöv və suveren Azərbaycanı əhatə edəcək. Həmin gün Şuşaya, Laçına, Kəlbəcərə, Xankəndiyə, Füzuliyə, Cəbrayla, Zəngilana və digər işğaldan azad olunmuş ərazilərimizə səs verəcəyik. 7 fevral seçkiləri bu baxımdan zəfər seçkiləri adlandırılır. Ölkəmiz bütövlüyünü bərpa edəndən Azərbaycanımızda sevinç-sevincə, bayram-bayrama qarışıb. Prezident seçkiləri ilə sevincimiz iki qat artacaq. Çünki ölkəmizin gələcək taleyi həll olunacaq. Milli Birlik fonunda xalq olaraq elə bir namizədə səs verəcəyik ki, ölkəmizin dünya birliyindən eşidilən sədasını daha da ucalara qaldırsın. Bəli, gənclər Azərbaycanın gələcəyidir. 7 fevral günündə də səs vermə hüququ olan hər kəs səfərbər olacaq. Kimisi ilk dəfə, kimisi növbəti dəfə səs verəcək. Elə həm söhbətlərim kimi. Bu gənc xanımlardan birinin 19, digərinin isə 20 yaşı var. Onların hər ikisi həyatlarında ilk dəfə səs verəcəklər. Özü də qalib ölkənin vətəndaşları olaraq. Gəlin, onları yaxından tanıyaq. Müsahibim Gülsüm Çələbidir. 19 yaşı var. Milli Aviasiya Akademiyasında təhsil alır. Gülsüm ilk dəfə səs verəcək gənclərdəndir. Bu il ilk dəfə Azərbaycan Respublikasında keçirilən prezident seçkilərində səs vermə haqqına sahibəm. Buna görə olduqca həyəcanlıyam və eyni zamanda çox böyük bir qürur hissi keçirirəm ki, bu il ölkəmiz prezident seçkilərini ilk dəfə olaraq ərazisini tam şəkildə bərpa eləmiş bir ölkə olaraq keçirir. Və gənclərə üzü tutub demək istəyirəm ki, bu ilki seçki hər zamanki seçkilər kimi deyil. Bu il ölkəmiz Qarabağı işğaldan azad edib. Buna görə bütün gənclərimiz gəlib səs verməlidirlər. Çünki bu ölkəmizin gələcəyi üçün olduqca vacibdir. Tura Rəcəbova, Azərbaycan Dövlət Pedaqoji Universitetinin 4-cü kurs tələbəsi. 20 yaşı var. Tura da aktiv gənclərimizdəndir. O deyir ki, fevralın 7-sində Azərbaycanda keçiriləcək seçkinin mahiyyətinin fərqindədir və həmin günü səbirsizliklə gözləyir. Bütün seçkilərdə olduğu kimi bu seçkilərdə də ilk dəfə səs verən gənclər olacaq. Həmin gənclərdən biri də mənəm. Hər zaman valideynlərimdən müxtəlif dövrlərdə, müxtəlif seçkilərdə iştirak etmişəm və bu prosesi çox həyəcanla izləyirdim və mənə maraqlıydı ki, yəni öz seçki hüququmdan istifadə edən zaman mən nələrlə qarşılaşacağam. Hər məsələdə, hər bir prosesdə aktiv olan gənclər məncə düşünürəm ki, seçki prosesində də aktiv olmalıdır. Çünki biz ilk dəfə qalib ölkənin qalib gənci olaraq prezident seçkilərində iştirak edəcəyik. Dövlətin gələcəyi gənc nəslin inkişaf səviyyəsindən də asılıdır. Növbədən kənar prezident seçkilərində iştirak etmək hər bir gəncin vətəndaşlıq borcudur. Milli vətənpərvərlik ruhunda yetişən hər kəs öz ölkəsinin, öz gələcəyinin taleyini müəyyənləşdirmək üçün səs verməlidir. Söhbətimiz zamanı Gülsüm və Tura belə dedi. Biz də inanırıq ki, bu gənc xanımların timsalında 18 yaş tamam olmuş hər kəs səs vermə hüququndan istifadə edərək bütöv və qalib Azərbaycana səs verəcək.